Biz isə buraxılışımızı davam etdiririk. Jurnalist Vüsalə Məmmədovanın Əsir Düşərgəsi adlı kitabının təqdimatı keçirilib. Nəşirdəki 9 hekayədə müharibənin günahsız insanların taleyinə vurduğu zərbələrdən və erməni vandalizmindən bəhs olunur. Həmçinin ermənilərin Xocalıdan, Laçından, Ağdamdan olan soydaşlarımızın başına gətirdikləri vəhşilik onların öz dilindən təqdim edilir. Bu, müəllifin Qarabağ həqiqətlərini dünyaya çatdıran ikinci kitabdır. Nəşir gələcəkdə türk, fransız, ingilis və digər dillərə tərcümə ediləcək. Bu kitabın birinci kitabdan bir fərqi var ki, burada həm də bir əsir hekayəsi əlavə eləmişik. Bu, Ağdamlı döyüşçü Fəxrəddin Abışovun həyat hekayəsidir. Bir də bu kitabın fərqi əlavə olaraq oradadır ki, Türkiyə vətəndaşı Atilla Yumak Xocalı faciəsindən sonra könüllü olaraq Azərbaycana gəlib, ordu sıralarına yazılıb, Azərbaycan torpaqlarının müdafiəsi uğrunda döyüşüb, qəhrəmanlıqla döyüşüb və döyüşlərin birində əsir götürülüb.